Bağışlayan və mehriban Allahın adıyla. Allah, bu ayda mənə öz geniş rəhmətindən bir pay ver. Məni özünün parlaq dəlillərinlə hidayət et. Hər tərəfli razılığına tərəf yönəld. Məhəbbətinə xatir. Ey həsrətini çəkənlərin arzusu. Bismillahirrahmanirrahim. Allahumma ic'alli fihi nasiban min rahmetika lavasi'a. 9-cu günün duası. Duanın dili hədisliyinə fərqlidir. Duada biz bəzi vaxtlar bəndə cürətlənir, bəzi vaxtlar ərköyünlü edir, uşaq kimi. Bəzi vaxtlar hətta naz edir sanki. Duada Allah sanki bu icazəni bəndəyə verib. Biraz ərköyünlü edə bilərsən. Baxın, bir dua deyim sizə. Duaya baxın, deyir, Allahumma in əxəstəni bi cürmi, əxəstükə bi əffik. İlahi, əgər sən mənim günahımdan tutsan, mən sənin əffindən tutaram. Sən mənə deyirsən, niyə günah etmirsən? Mən sənə deyərəm, sən niyə əff etmirsən? Bu, böyük bir cürət istəyir Allahla belə danışmaq. Bu cürəti insana dua verir. Əslində Allah verir. Allahın sanki bəndəsinə yazığı gəlir, icazə verir belə danışmağa. Necə uşaq bəzi vaxtlar ana ilə danışır, ərköyünlük edir. Məsələn, ana deyir, səni çölə qoymayacaq, buraxmayacaq uşaqlarla oynayasan. Uşaq nə deyir? Deyir, onda mən yemək yeməyəcəm. Halbuki bir yemək yeməmək uşağın özünə ziyandır, anaya ziyan deyil ki. Ananın ürəyi yanır, əlbəttə icazə verir ona. Deyir, ey, yox, get biraz oyna, gəl yemək ye. Uşaqda cürət hardan, bəli. Uşaq naz edir, ərköyünlük edir. Biz də Allahın qarşısında bəzi vaxtlar dua ilə belə naz edirik, ərköyünlük edirik. Baxın, duanın içində bir cümlə var. Cümləyə baxın. Allaha üzü tutursan, deyirsən, ya Rəbbəli aləmin, xuz binasiyyəti. Allahım, tut əlimdən. Biraz açın bu sözü. Sanki bir sən nə demək istəyirsən? Bəzi vaxtlar görsən, biri dostuna deyir, biri daha çox imanlı bir insana deyir. Sən Allah yanımda dayan. Gördün, mən o günah eləmək istəyirəm, qoyma. Əlimdən tut. Mən getmək istəyirsən, sən çək məni. Bu duanın içində bir cümlə var, xuz binasiyyəti, Allah tut əlimdən qoyma günah eləyim. Mən getmək istəyirsən də sən çək məni özvə tərəf. İpimi öz əlimdə saxla sanki demək istəyirsən. Bu duadır. Bugünkü duanın içindəki olan bir sözdür, xuz binasiyyəti. Allahım tut əlimdən. Məni düz yola istiqamətləndir. İkinci cümlə biraz fərqli bir cümlə. Deyir ilahə Rəbbim, məni öz parlaq dəlillərinlə hidayət elə. Allah, istəmirəm kör-körana ibadət edim. İstəmirəm anam atam namaz qılıb deyən elə mən də baxım namaz qılım. Mən istəyirəm haqqı tapım, dəlillə, sübutla dərk edeyim və dərk edərək sənə tərəf üz tutum. Ona görə insan dəlillə, sübutla həqiqətlərə varmalıdır. Musa Peyğəmbərin cümləsinə baxın, deyir, Rabbi, işrəhli sadri, Allah mənə bir geniş qəlb ver. İşrəhli sadri və yəssirli əmri və hlul uqdatan min lisani. Allah mənə kömək elə, mənə kömək elə. Axır cümlə nədir? Yəfqəhu qavli. Mən ki, insanların qabağına çıxmışam, çıxış edirəm. Kömək elə, mən çıxış edeyim, danışım, insanları hidayət edeyim. İnsanlar yəfqəhu qavli. Sözümü anlayaraq, sözümü düşünərək qəbul etsinlər. Yəfqəhu kəlməsi fəqahət kəlməsindən götürülür. Ərəb dilində tərcüməsi dərindən düşünməyə deyilir. Yəni, Allahım, dərindən düşünərək haqqa varım. Yəni, Allahım, nəsib elə mənə, mən danışanda insanlar məsələlərə dərindən düşünərək haqqa tərəf üst tutsunlar. Musa Peyğəmbərin Allahdan istəyi budur. Mən istəmirəm, ya Rəbbəl aləmi Musa Peyğəmbər deysan ki, əsa möcüzəsini görməklə yalnız Allahı tapsınlar. Emosional iman yox, dəlillə, sübutla və qəlbləri ilə Allaha tərəf üst tutsunlar. İlk cümlə bu duada daha bir fərqli bir cümlədir, gözəl bir cümlədir. Oxudum mən cümləni. Deyir Allahım, mənə öz geniş rəhmətindən bir pay nəsib elə. Allahın rəhmətini istəyirik. Allahın rəhməti hər yanı bürüyüb. Vəsiyyət ələ kulli şey. Hara baxsan, onsuz da rəhmətdir. Aləm rəhmətlə doludur. Amma biz burada Allahdan xüsusi rəhmət istəyirik. Görürsən, bir məclisdir, bir 100 nəfər çağırırlar.
xüsusi bir, ümumi bir məclisdir, hamını çağırırlar. Bəzi insanlar var, orada xüsusi yerdə əyləşdirirlər. Onlara xüsusi sanki hörmət edirlər. Biz də bu aləmdə sanki Allaha üzümüzü tutmuşuq, deyirik, ya Rəbbəl aləmin, xüsusi hörmətimi istəyirəm, ümumi hörməti yox. Elə bir rəhmətimi istəyirəm ki, onu xüsusi bəndələrimə nazil edirsən, övliyalara, peyğəmbərlərə, imamlara və s. Amma xüsusi rəhməti insan necə qazana bilər? Bunun yolları var. Neynəsək Allahın xüsusi rəhməti bizə üstlər. Quran-ı kəndində bir ayə var, ayədə belə buyurulur, rəhməti vəsiyyət ələ kulli şey, mənim rəhmətim hər yanı bürüyüb, davamında buyurur, fəsəqtubuha, amma xüsusi rəhmətimi istəyirsinizsə, lilləzinə yəttəqun. Üç şərt var. Bir, təqvalı olmalısınız. Yəni, Allahdan qorxmalıdır insan. Birinci şərt budur, təqvalı olmalısınız. Və yutunə zəkat, Allahın yolunda varımızdan, dövlətimizdən keçməyi bacarmalısınız. Üçüncü buyurur, vəlləzinə hum bi ayatina yu'minun və imanlı olmalısınız. İman və imanı qoruyan qüvvə olan təqva və ictimai xidmət. Siz bunları cəmliyin mən xüsusi rəhmətimi nazil edin. Bəli, ictimai xadimə Allahın xüsusi rəhməti nazil olur. Allahın xüsusi rəhmətini istəyirsinizsə bu üçlüyü bir yerə cəm etməliyik. Bu birinci şərt. Amma ikinci şərt. İkinci şərt, neynəsək yenə də Allahın rəhmətini qazanarıq. Allah Hucurə surəsində belə buyurur. Fəslihu beynə xəvəykum vəttəqullah ləalləkum turhəmun. Gördünüz, iki nəfərin mübahisəsi düşünməsinin ailədə çalışın o münasibətləri düzəldin. Xanım gəlib məsələn rəfiqəsinə deyir ki, mənim həyat yoldaşımla ünsiyyətim pozulub, da rəfiqəsi desin ona ki, tövsiyə eləsin, qoy çıx ged evi. Gəlsin anasına yaxınlaşsın ki, ana mənim vəziyyətim pisdir, da getmə evə. Pis rəftar elə həyat yoldaşınla, yeməyini pişirmə və s. Bu cür olmaz. Fəslihu beynə əxəvəykum. Düzdür bu ayə iki möminin biri digərinə olan münasibətinə aiddir. Yəni iki möminin biri digərinin münasibəti xarablaşıb, ünsiyyətləri düzəldir. Və bu ayəni biraz ümumiləşdirsək görsün, iki nəfər ailədə ünsiyyəti pozulub, ünsiyyətləri düzəldi. Nəticə nə olacaq? Ləalləkum turhəmun. Allahın rəhməti sənə üstəcək. Elə bir rəhmət ki, o rəhmətə sənə ehtiyacı daha çoxdur. Və bu amildə xüsusi rəhməti cəzb eləmək üçün bir şərtlərdən biridir. Üçüncü budur, əgər bəla gələrsə bir insana, bəlada səbirli olarsa, səbirlə və dözümlə bəlanı qarşılayarsa, əlləzinə izə əsabətum musibə, qalu inna lillah və inna iləyhi raciun, uləki aleyhim sələvatun min Rabbihim və hudən, və uləki humul muhtədun. Əgər bəla gəldikdə, bəlanı gözəl qarşılaya bildiniz, Allahdanıq və Allaha tərəf qayıdacıq söyləyə bildiniz. Belə olduğu təqdirdə həm rəhmətim sizə üst tutacaq, həm xüsusi hidayət sizə nəsib olacaq və həm də bunu ilə yanaşı Allahın hidayəti sizi gəlib tapacaq. Allah sizi hidayət edəcək. Və ayədə keçən sözlərdən biri də budur. Rəhmət, xüsusi rəhmət sizi tapacaq. Xüsusi rəhməti qarşılamaq istəyirsinizsə buyurun. Xüsusi rəhməti qarşılamağın yolu budur. Bəlanı pis qarşılamamaq. Bəlanı insan pis qarşılamadıqda Allahın xüsusi rəhməti gəlir insanı tapır. Və xüsusi rəhmət kimə nəsib olsa xoş olsun o insanı alınan. Bəzi vaxtlar həmən xüsusi rəhmət insan öləndən sonra insanı gəlir tapır. Bəlalara dözümü sən deyənə xüsusi rəhmət gəlib səni tapıb. Necə? Baxın, hədis deyirəm sizə. Görürsünüz, bir insan əziyyətlərə qatlaşır, xəstəlik, günbəgün fiziki baxımdan zəifləyir, ağrılar çoxalır. Amma bu bəlaların müqabilində Allahdan giləyinəmir ki, Allah neçə il daxı namaz qılıram, niyə mənə bunu etdi? Axı, mən sənə neynəmişdim bu sözləri söyləmir və o xəstəliklə də dünyasını deyişir. Nəticə nə olur, bilirsiniz? Nəticə budur. Allah həmən insana qəbir evində sanki səslənir. Deyir, tək qalmışsan sanki, heç kəsin yoxdur. Və özünü tutun mələklərə. Mələklərim, tək qalıb, heç kəsi yoxdur, kimsəsizdir, qərib bir məkandadır, qərib bir yerdədir. Mələklər, cənnətin qapısını açın həmən qəbirə, qoy cənnətdən nur saçsın həmən qəbirə. Bəli, Allahın rəhməti gəlir insanı odur tapır. Allahu munisu kulli vəhid. Allah tək qalanların munisidir.
Bəli. Çünki o xəstə tək qaldı, hər yerdən sanki ümid üzüldü, həkim ona çarə qıla bilmədi, yaxınları çarə qılmadı. Tək qalmışdı sanki. Mən ona munis olaram. Mən onu qəbirdə tənha qoymaram. Rəhmətimi, xüsusi rəhmətimi qəbirdə də belə ona nazil edərəm. Bəli, biz bu duada Allahımızdan xüsusi rəhmət istəyirik. Allah öz xüsusi rəhmətini bizlərə nəsib eləsin. بسم الله الرحمن الرحيم اللهم اجعل لي فيه نصيبا من رحمتك الواسعة واهدني فيه لبراهينك الساطعة وخذ بناصيتي إلى مرضاتك الجامعة بمحبتك يا أمل المشتاقين